Koç, mühteşem gündür. Plana uygun hareket etmek isteyeceksiniz, lakin bu çetinki mümkün olsun. Şüphesiz ki tamamıyla gözlenilmez bir şey baş verecek, maksatlarınız veya prioritetleriniz değişecek. Adeten siz memnuniyetle improvizasiya edirsiniz, lakin bugün yeni bir şeyle çıxış etmek ve yolda karar kabul etmek perspektivi heves yaratmayacak. Xoşbəxtlikdən yaxınlıqda sizi tez bir zamanda sevindirecek, şənləndirecek ve işe ruhlandıracak insanlar olacak. Onların sayesinde her hansı bir işle məşğul olmağa ələ kökləneceksiniz. Zəhmətləriniz boşa getməyəcək, nəticə sizi sevindirəcək. Gün vacib görüşlər üçün əlverişlidir. Nə müzakirə olunacağından asılı olmayaraq, şübhəsiz ki, sizi diqqətlə dinləyəcəklər, düzgün başa düşəcəklər və dəstəkləyəcəklər. Son zamanlar gərgin olan münasibətləri yaxşılığa doğru dəyişmək şansı olacaq. Bəzilərini xoş romantik sürprizlər gözləyir. Günortadan sonra xüsusilə ciddi və yorucu bir şey planlaşdırmamaq daha yaxşıdır. Çox güman ki, bu zaman istirahətə ehtiyacınız olacaq. Biznes haqqında düşünməməyə çalışın, diqqətinizi qayğılardan yayındırın. Sizin üçün həm tanış, həm də tamamilə yeni işlər üçün mükəmməl gündür. Əvvəllər nədə səhv etdiyinizi tez anlaya biləcəksiniz. Məqsədlərinizə necə tez çatacağınızı başa düşəcəksiniz və bu işdə sizə kömək edəcək insanlar tapacaqsınız. Uzun müddətdir davam edən işgüzar əlaqələri bərpa etmək, əvvəllər məmnuniyyətlə əməkdaşlıq etdiyiniz şəxslərin dəstəyinə yenidən üz tutmaq imkanı olacaq. Bütün uğurlara baxmayaraq, günün sonunda bəzilərinin əhvalı pisləşə bilər. Səbəb yorğunluq ola bilər. Özünüzə qısa bir fasilə verin, bu müsbət bir şəkildə yenidən köklənməyinizə kömək edəcək. Buğa, təmkinli olun və təxribatlara tab gətirin. Bu, yaxınlarınızla ünsiyyətdə uzun mübahisələrin və digər gərgin anların qarşısını almağa kömək edəcək. Günün birinci yarısında hər hansı mühüm məsələni sakit şəkildə müzakirə etmək çətin olacaq, belə söhbətləri sonraya təxirə salmaq daha yaxşıdır. Müsbət meyllərin təsiri zamanla artacaq. Günün ikinci yarısı xoş xəbərlər, sizin üçün mühüm işin uğurla başa çatmasını vəd edir. Gözlənilməz səfərlər də mümkündür ki, bundan çox sevinəcəksiniz. Darıxdığınız insanlar ziyarətə gələcəklər. Gün gözəl ideyalar gətirməklə yanaşı, son vaxtlar çox düşündüyünüz suallara cavab verəcək. Yeni şeylər öyrənmək asan olacaq, lazımlı olabiləcək hər şeyi dərhal qavrayacaqsınız. İşgüzar danışıqlar yaxşı keçəcək, ola bilsin ki, sizə hansısa mühüm layihədə iştirak etmək təklif olunsun. Məişət məsələlərini tez həll edəcək, faydalı alış-verişlər aparacaqsınız. Xərclər gözlədiyinizdən çox ola bilər. Ancaq bu barədə narahat olmamalısınız, yeni pul gəlirləri sizi çox gözlətməyəcək. İşlə məşğul olmağa tələsməyin. Günün başlanğıcı bəzi xoşa gəlməz anlar, bezdirici anlaşılmazlıqlar gətirə bilər. Baş verənlərin əhvalınızı pozmasına imkan verməyin. Müsbət meyllərin təsiri sürətlə artacaq və gün ortadan sonra həyatın yaxşılaşdığını hiss edəcəksiniz. Günün ikinci yarısı gözlənilməz hədiyələr, xoş diqqət əlamətləri, həmçinin çox sevinəcəyiniz xəbərlər vəd edir. Eyni zamanda, bəziləri çoxdan getmək istədikləri yerə dəvət olunacaqlar. Əlbəttə ki, çox düşünmədən razılaşacaqsınız və peşman olmayacaqsınız. Əkizlər, tamamilə yeni bir işə başlamaq üçün yaxşı gündür. Etdiyiniz hər şey yaxşı nəticə verəcək, bəxt çətin işlərin öhdəsindən gəlməyə, maniyələri dəf etməyə kömək edəcək. Qeyri-qadi görüşlər mümkündür. Onlar sizi xoşbəxt edəcək. Qırmağınıza peşman olduğunuz münasibətləri bərpa etmək fürsətini qaçırmayın. Evdə həmişəkindən daha çox narahatlıq ola bilər. Kiçik məişət problemləri istisna edilmir. Onların həlli pulla başa gələcək. Çətin ki, əhəmiyyətli məbləğ olsun, ona görə də büdcənizə ciddi zərbə vurmayacaq. Həmişəkindən daha çox məşğul olacaqsınız və təkcə özünüz üçün deyil, başqaları üçün də çox yaxşı işlərlə məşğul olmaq üçün vaxtınız olacaq. Adət etdiyiniz işlərin öhdəsindən tez gələcəksiniz, istədiyiniz nəticəni asanlıqla əldə edəcəksiniz. Ancaq yeni bir işə başladığınız zaman çətinliklərlə qarşılaşa bilərsiniz. Məqsədinizə çatmaq üçün dəfələrlə cəhd etməli olacaqsınız. Dostlar bir çox səylərinizi asanlıqla dəstəkləyəcəklər, lakin ailə üzvləri tənqidi yanaşa bilərlər. Yanaşmanızda təmkinli olmağa çalışın və kimsə hərəkətlərinizin motivlərini başa düşmürsə, narahat olmayın. Gün pulla bağlı ciddi suallar üçün mükəmməldir.
Burada intüisyeye arkalanabilirsiniz, o sizi meyus etmeyecek, salmayacak. Alışveriş uğurlu olacak ve onları evvelceden planlaştırmanızın veya son anda karar vermenizin farkı yoktur. Şəxsi münasibetler sferasında müsbət tendensiyaların təsiri nəzərə çarpacak. Sevdiklerinizlə ümumi dil tapmaq çətin olmayacaq və yeni tanışlar sizi asanlıqla bəyənəcək. Bəzi heyrətamiz təsadüflər, qeyri-adi hadisələr son günlər üzərində çox düşünməli olduğunuz problemlərin həllinin açarını verə bilər. Xərçəng gün işgüzar baxımdan çox uğurlu olacaq. Mürəkkəb problemlərin öhdəsindən tez gələcək, başqalarının uğursuz olduğu vəziyyətlərdə əla nəticələr əldə edəcəksiniz. Əvvəllər sizi kiçik hesab edən insanlar fikirlərini dəyişəcəklər. Tezliklə maraqlı iş və ya biznes təklifləri almağınız mümkündür. Evdə həmişəkindən daha çox narahatlıq ola bilər. Bəzi məişət anlaşılmazlıqları, xırda problemlər ola bilər ki, bunun üçün digər dərslər təxirə salınmalı olacaq. Amma bu, əhvalınızı körlamayacaq. Axşam saatları sizi xoş görüşlə sevindirəcək. Çoxlu faydalı işlər görməyə vaxtınız olacaq. İntuisiyanız sizə ilk olaraq nə edəcəyinizi söyləyəcək. Diqqətlə dinləməyə dəyər, amma başqalarının məsləhətinə tənqidi yanaşmaq lazımdır, onların faydalı olacağı ehtimalı azdır. Gün şübhəsiz ki, bəzi gözlənilməz hadisələr, qəribə təsadüflərlə sizi təəccübləndirəcək. Maraqlı fikirlər yaranacaq, əvvəllər görmədiyiniz şeylərə nəzər salmağı bacaracaqsınız. Bəziləri yeni məqsədləri və dəyərləri olduğunu anlayaraq planlarını dəyişmək istəyəcəklər. Hər şey gözlədiyiniz kimi alınmayacaq, lakin planları dəyişmək zərurəti sizi heç də narahat etməyəcək. Əgər yeni bir işə başlasanız, tez bir zamanda ilk uğurlarınızı qazanacaqsınız. Hər hansı bir çətinlik yaranarsa, dostlar və köhnə tanışlar kömək etməyə hazırdır. Uzun müddət görmədiyiniz insanlarla tanış olmaq xoş olacaq. Söhbət üçün çox maraqlı mövzular var və ümumi planlar yarana bilər. Günorta köhnə hobbiyə qayıtmaq üçün doğru vaxtdır. Yenə sizə çoxlu müsbət emosiyalar bəxş edəcək. Şir, bugün intuisiyanız sizə bir çox çətin suallara cavab tapmaqda kömək edəcək. Onun ipuclarını dinləyin və qarma-qarışıq vəziyyətləri tez anlayacaqsınız, yeni şəraitdə düzgün davranacaqsınız və sizi ilk dəfə görənlərdə belə xoş təəssürat yaradacaqsınız. İşgüzar danışıqlar uğurlu olacaq, sərfəli sövdələşmələr mümkündür. Dostlarla görüş sizi ruhlandıracaq. Birlikdə əla vaxt keçirəcək, ümumi planları müzakirə edəcək, hamını narahat edən məsələlər haqqında danışacaqsınız. Romantik bir görüş də məyus etməyəcək, çoxlu xoş anlar olacaq. Görüləcək çox iş var və bu sizi xoşbəxt edir. Səhər siz hiss edəcəksiniz ki, təkcə sadə işlərin deyil, həm də daha çətin işlərin öhdəsindən gəlməyi bacarırsınız. Çox şey yaxşı nəticə verəcək və hətta təvazökar uğurlara demək olar ki, heç bir səy göstərmədən nail ola bilərsiniz. Günün ortası xoş görüşlər vəd edir. Darıxdığınız insanlarla danışmaq fürsəti yaranacaq. Gözlənilməz xərclər də mümkündür. Bunlar ailənin artan ehtiyacları və ya hər şeyə bir anda sahib olmaq istəyinizlə əlaqəli ola bilər. Plansız alışlar uğurlu olacaq, xərclənən pula görə peşman olmayacaqsınız. Bugün üçün vacib işləri planlaşdırmaqdan çəkinməyin. Onları mükəmməl idarə edəcəksiniz və bu çətin ki, ciddi səy tələb etsin. Çoxdan başlayan işi uğurla başa çatdırmaq mümkün olacaq. Bəziləri son vaxtlar çox mübahisələrə səbəb olan suallara cavab tapacaqlar. İntuisiyanız xüsusilə kəskin olacaq və onun tövsiyələri düzgün qərarlar verməyə kömək edəcək. Yeni fikirlərin ortaya çıxması mümkündür, onların həyata keçirilməsi gəlirinizi əhəmiyyətli dərəcədə artırmağa yol açacaq. Günorta böyük alışlar üçün münasib vaxtdır. Sizi və yaxınlarınızı sevindirəcək şeyləri seçəcəksiniz. Qız, gün mühüm görüşlər və maraqlı söhbətlər gətirəcək. Başqaları ilə ortaq dil tapmaq dərhal mümkün olmayacaq, mübahisələrdə öz fikrinizi müdafiə etməyə hazır olun. Gözlənilməz təkliflər mümkündür. Son cavaba tələsməyin, əvvəlcə mümkün qədər çox məlumat toplayın, diqqətlə düşünün. Biznesə ciddi yanaşmanız çoxlarının xoşuna gələcək. Səyahətlər maraqlı olacaq, xüsusən də köhnə dostunuz və ya başqa bir sevdiyiniz insanla gedirsinizsə. Axşam sizi uzaqdan gələn xoş xəbərlər və ya uzun müddətdir gizli arzuladığınız görüş sevindirəcək. Vacib fetallara diqqət yetirin. Əvvəlcə çox güman ki, çətin olacaq, amma bunu mükəmməl edəcəksiniz, ilk uğurları olduqca tez alacaqsınız.
Bir vaxtlar yaxın dost olduğunuz və sonra daha az ünsiyyət qurmağa başladığınız insanlar kömək edəcəklər. Bugün köhnə münasibətləri bərpa etmək asan olacaq. Təbii ki, istəsəniz. Günün ikinci yarısında ailədə kiçik fikir ayrılıqları mümkündür. Yaxınlarınız sizi düzgün başa düşməyəcək, ola bilsin ki, bəzi sadə şeyləri bir neçə dəfə izah etməli olacaqsınız. Ancaq siz əsəbləşməyəcəksiniz və hamı yaxşı əhval-ruhiyyədə qalacaq. Kiçik bir səyahət üçün yaxşı gündür. Uzaq bir yerə getmək lazım deyil, çünki vacib olan məsafə deyil, vəziyyəti dəyişmək qeyri-adi bir yerə baş çəkmək imkanıdır. Çoxdandır ziyarət etmək istədiyiniz yerə dəvət olunmağınız mümkündür. Burada çox düşünmədən razılıqla cavab verə bilərsiniz, çoxlu müsbət emosiyalar alacaqsınız. Təxəyyül və yaradıcılığın tələb olunduğu yerdə asanlıqla uğur qazanacaqsınız.